Mən bugün sizə bizim çox icra etdiyimiz əməliyyatlardan biri olan ablasiya haqqında danışmaq istəyirəm. Ablasiya nədir, necə icra olunur, texnikası necədir? Ablasiya ürəyin içərisində ocağın yandırılmasıdır. Yəni bu ocaqlar müxtəlif cürdür. Aritmiyalar müxtəlif cür olduğuna görə ocaqlar da müxtəlif cürdür. Məsələn, supraventrikulyar paroksizmal tahikardiyalar var ki, çox sıx-sıx tutur. Bu barədə biz videolarımızda danışmışıq. Pasienti ciddi narahat edir və biz o ayaqdakı damardan girib yerli keyitmə vasitəsilə pasienti yatırtmadan bu aritmiyaların yandırılmasına, supraventrikulyar tahikardiya ocağın yandırılmasına nail oluruq və bundan sonra artıq o döyüntü tutmur. Bu Parkinson-White sindromunda ablasiya qaçınılmazdır, vacibdir, labüddür. Çünki bu Parkinson-White sindromunun insanın başına nə gətirəcəyini bilə bilmərik. Ona görə də bu sindromda da mütləq şəkildəki ablasiya tövsiyə edirik. Sıx mədəciyyə ekstrasistoliyalarında, məsələn, aidəciyyə ekstrasistoliyalarının sayı 10 mindən çoxdursa, pasiyentə ciddi təngənəfəslik verirsə, dərmana tabe olunursa, o zaman biz o ocağın söndürülməsinə icra edə bilərik. Bir də flutterlərdə, flutter tükürpit qapaq ətrafında döyüncü şəklində olan bir döyüntü növüdür. Flutterlərdə də ablasiyalar çox effektivdir. Hal-hazırda ölkəmizdə səyirici aritmiyanın ablasiyası nəzərdə tutulmur, çünki onunla əlaqədar bizdə xüsusi bir aparatura yoxdur, amma yaxın zamanda o aparaturanın quraşdırılmasını düşünürük və səyirici aritmiyası olan xəstələrimizi də sevindirəcəyik, onlara da ablasiya əməliyyatı icra edəcəyik. Ablasiya yerli keyitməyə icra olunur. Əməliyyatdan təqribən yarım saat sonra pasient palataya buraxılır. Palatada uzandıqdan 2 saat sonra da evinə buraxıla bilər. Bir gün sonra isə tam normal şəkildə öz həyatına qayıda bilər.